Dönürə daha əvvəlki nisbətən daha radikal, daha sosial, insanlarla münasibətdə onları belə deyil, ilk cümlədən tanımağa çalışan Aynurədir. Mən Aynurə Babayeva, 1988-ci ildə Zəngilan rayonunda anadan olmuşam və məlum hadisələrdən sonra, yəni Ermənistanın Azərbaycanı işğal etməsindən sonra Dağlıq Qarabağ və ətraf rayonları, biz 1993-cü ildə Stalçay adlanan hərbi hissəyə ailəmlə bərabər köçmək məcburiyyətində qalmışıq. Salam, mən əvvəl bu evdə yaşamışam, gələ bilərəm içəri. Aynurə, və 5 il müddətində, yəni 1993-1998-ci illər ərzində ailəm, atamın, anamın işi ilə əlaqədar, onlar belə deyək, keçmiş hərbiçilərdilər. Atam leytinant, anam serjant vəzifəsində çalışırdı. İbtidai təhsilimə məhz hərbi hissədə başladım. Bura mənim oturduğum sıraydı. Əvvəl otaqlar çox böyük görsənsə də, indi mənə çox balaca gəlir. Yüksək bal toplayaraq Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq və Beynəlxalq Münasibətlər Fakültəsinə qəbul oldum. Təhsilimi də çox müvəffəqiyyətlə davam elətdirirdim və məhz onun nəticəsində 2010-cu ildə fərqlənmə diplomu ilə bakalavr təhsilimi bitirdikdən sonra tələbə qəbulu üzrə Dövlət Komissiyası və Heydər Əliyev Fondunun xətti ilə 2010-cu ildə Litvanın Kaunas şəhərində siyasi elmlər və diplomatiya üzrə magistr təhsil almaq üçün yola düşdüm. Tələbə olduğu müddətdə, yəni Kaunasda oxuduğu müddətdə məhz bir il orada təhsilimi davam elətdirdim və həmin universitet vasitəsilə də sənədlərimi Almaniyaya və Fransaya təqdim etmişdim. Çünki ikinci ilimi Avropa, yəni Litvadan fərqli olan bir mədəniyyətdə və təhsil sistemində davam elətdirmək istəyirdim və Humboldt Universitetinin məhz elə eyni siyasi elmlər və diplomatiya kafedrası fakültəsi üzrə Baltik ölkələri üzrə regionşünaslıq proqramına qəbul oldum və Borderline Europe deyə institut var Berlində. Məhz qaçqın və məcburi köçkünlərlə işlərə, həmçinin Avropa sərhədlərinin təhlükəsizliyinə, bu istiqamətdə də Çeçen qaçqınlarının həyat şəraitinə maraqlanan bir institutdur. Onların təklifini dəyərləndirdim və universitetimin verdiyi təqaüdlə Berlində qalmağa qərar verdim və həm magistr işimi yazırdım, həm də belə deyək, təcrübə proqramı keçirdim. Məhz müstəqillik günümüzdə 28 mayda mən diplom müdafiəmi etdim və çox yaxşı bir qiymətlə magistr işimi, yəni magistr diplomunu aldım. Azərbaycana yeni Aynurə gətirmişəm. O Aynurə daha səbirlidir və hadisələri daha məntiqi ardıcılıqla izləməyə üstün tutur. Nəinki, belə deyək, spontan baş verən şeyləri birləşdirməkdən çox, artıq puzzle-lar daha məntiqli yanaşdıqca onlar daha səlis və tez yerinə oturur. Yeni Aynurə həm təhsil cəhətdən, həm şəxsi keyfiyyətlər cəhətdən daha çox analiz etməyə üstünlük verir və hələ istədiyim Aynurəni yaratmaq üçün mənə biraz daha vaxt lazımdır. Ancaq insanın konkret əgər hədəfləri varsa və özü-özünü artıq müəyyən yaşda dərk eləməyə, nə istədiyini bilməyə başlayıbsa, Şəbnəm olsun, Leyla olsun, bunun fərqi yoxdur, Füzuli rayon orta məktəbində, Qaçqın məktəbində oxuyur, yoxsa liseydə oxuyur. O artıq öz hədəfini bəlirləyibsə, o hədəfə çatacaq. Hər kəsin
bir yolu var və bu yolda heç kim heç kimdən müqayisə olunmamalıdır. Çünki bəzən çətinliklər, bəzən yox, çətinliklər insanı həmişə güclü eləyir. Baxmayaraq ki, mənim peşəm sahəm hərbidir, amma məncə adətən deyirlər, hərbiçilər daha çox istəyirlər ki, dünyada sülh olsun. Bu, ona bağlıdır ki, onlar daha çox müharibənin nə dərəcə dəhşətli olduğunu haqqında oxuyurlar, öyrənirlər və hətta bəziləri təcrübələrindən keçirlər və ona görə sülhdə daha maraqlı olurlar. Mənim adım Hüseyn Pənahovdur. Mən hal-hazırda NATO Beynəlxalq Azərbaycan Məktəbinin icraçı direktor vəzifəsində çalışıram. Mən ABŞ-ın Hərbi Akademiyasını bitirmişəm və özüm də əslən Tovuzluyam. O mənada ki, mənim valideynlərim, həm atam, həm anam Tovuzdandılar. Baxmayaraq ki, mənim həyatımın böyük hissəsi Bakıda keçibdir, amma Tovuz etdiyimiz səfərlər uşaqlıqdan mənim formalaşmamda, böyüməmdə çox böyük rol oynayıbdır. Hey, qalış! Burada nənəm sağ olanda biz tez-tez hər yay gəlib gedirdik. Nənəm dünyasını dəyişəndən sonra elə də çox-çox gəlmədik. O nənəmdir, qız xanım nənəm. Bu da babamdır, Məhəmməd babam. Və inanıram ki, onlar mənim formalaşmamda çox böyük rol oynayırdı. Məktəbə mən 240 saylı Bakı şəhərində 240 saylı orta məktəbə başladım getməyə 6 yaşımdan. Və ondan sonra 8 il o məktəbdə oxudum. 8-ci sinifdən sonra mən 175 saylı orta məktəbə keçirdilər. Господи. Я не знаю, балаca bir film çəkirlər, uğur hekayəsi deyilən və onun bir səsi olaraq hansı məktəbdə oxumuşam ora da gəlirlər, ona görə. Здравствуйте, Сергей Фархановна, как вы? Как поживаете? Как вы? Идите. Я всё часто. Это мой ученик. Посмотрите, какой он уже стал. Да. Хочешь что-нибудь хочешь им сказать? Скажи. А что я им скажу? Скажи. Давайте послушаем. Дәрсләрегезне яхшы оксагыз, мөнәсәбәтләрегезне яхшы сакласагыз, ягъни ки әле хәяттә хөшбәхт оларсыз. Burada təhsilimi 2005-ci ildə bitirəndən sonra mən Azərbaycan Dövlət Neft Akademiyasına qəbul oldum. Orada biznesin təşkili və idarə olması sahəsində oxuyurdum. Düzü, həmişədən məndə harca hərbiyə maraq var idi. Amma o vaxtlar hələ heç, belə deyək ki, hərbi sahədə özümü görmürdüm. Sonra isə mən eşitdim ki, bəs Dövlət Departamenti, ABŞ-ın buradakı səfirliyin vasitəsilə bir nəfər Azərbaycanlıya gedib xaricdə, Amerikada onların hərbi akademiyasında oxumaq imkanı verir. Və mən ora öz sənədlərimi verdim və bu ABŞ Hərbi Akademiyasına qəbul olmağım müvəffəq oldum. Və ora gələn ilk Azərbaycanlı olmuşam və Azərbaycanı orada təmsil etmək mənim üçün çox qürurluydu. Və inanıram ki, gedib orada misal üçün kənardan Azərbaycanı görmək, Azərbaycanı təmsil eləmək məndə haradasa milli şuurun daha güclənməsinə kömək elədi. Belə deyək ki, vətən sevgisini daha da yaxşı aşıladı. Baxmayaraq ki, mən əksinə gedib Azərbaycanı dördlük kənaldaydım. İnanıram ki, bu çox tez-tez baş verir. İnsanlar vətəndən çıxandan sonra vətənin belə deyək, dəyərini, qiymətini daha yaxşı bilir. Burada təhsilimi bitirəndən sonra ona isə artıq qayıtmışam indi Azərbaycandayam və burada mən NATO Beynəlxalq Azərbaycan Məktəbində dediyim kimi direktor vəzifəsində çalışıram. Amerika mənə yəni ki, Azərbaycanı daha yaxşı tanımaq imkanı verdi. Çünki insan belə deyək, öz yaşadığı mühiti o mühitdən çıxmayancaya qədər kifayət qədər yaxşı tanımır. Misal üçün, elə yaxşı belə deyək, bir müqayisə aparmaq olar. Yəqin ki, Tovuzdan Bakıya gələn insanlar Tovuzu daha yaxşı başa düşürlər. Nəinki Tovuzun özündə daim yaşayan insanlar. Çünki artıq müqayisə eləmək imkanı olur, özünə kənardan baxmaq imkanı olur. Və Amerikaya getmək də elə buna bərabər bir şeydir. Mən gedib Azərbaycanı kənardan görə bildim. Başqa ölkələrlə müqayisə eləməyə daha yaxşı imkanım oldu. Və ona görə həm Azərbaycanı daha yaxşı tanıdım, həm özümü daha yaxşı tanıdım. Bu profilimi daimə saxlamaq istəyirəm ki, mən həmişə Azərbaycan təhlükəsizliyi naminə çalışım. West Point də çoxlu, çox bacarıqlı, istedadlı gənclər var. Və onlarla müqayisədə insan yəni özünü həmişə daha belə deyək ki, sağlam rəqabət şəraiti var idi ki, orada çalışırsan daimə həmişə daha çox iş görəsən ki, özünü daha yaxşı aşılayasan. Çünki mühit böyük rol oynayır. Və əgər mühitdə belə deyək, çoxlu uğurlu insanlar olanda sən də çalışırsan ki, onlarla rəqabətə girib özünü daha uğurlu görəsən.
Məncə, insanın uğuru üçün ən əsas rol oynayır özünə qiymət vermək bacarığı. Əgər insan həmişə özünə obyektiv qiymət verə bilsə, öz səhvlərini və güclü xüsusiyyətlərini dəyərləndirə bilsə, onda daim inkişaf eləmək imkanı olacaq. Bunun üçün məncə insanın, misal üçün, yaxın dostları, tanışları, ailəsi böyük rol oynaya bilər ki, insanlar bir-birlərinə obyektiv qiymət verməyə bacarsınlar. Əgər mənim, belə deyək, hansısa bir həmkarım ya Tovuzda olsun, ya 175 saylı orta məktəbdə olsun və yaxud istənilən insan olsun, özünü hansısa, belə deyək, uğur qazanmış insanlarla müqayisə eləsə, gərək onların həyatını necə qurduğuna baxsın ki, gündəlik həyatlarını onlar necə yaşayardı və yəni ki, 90% onlar rast gələrlər ki, onlar öz həyatlarının, belə deyək ki, gündəlik həyatlarını başqa cürə qururlar. Daha çox zəhmət çəkirlər, əziyyət çəkirlər, oxuyurlar və o zəhmətlərin nəticəsində uğurlarını qazanırlar. Yəni, uğurun ən böyük formulası zəhmət çəkməkdir. Hüseyin Pənahov məncə ən əsası Azərbaycan vətəndaşıdır, bir ailənin üzvüdür. Qarşıda məncə daha böyük məsuliyyətlər məni gözləyir. Həm bir Azərbaycan vətəndaşı kimi, həm bir ailə başçısı kimi. Və mən bir Azərbaycanlı gənc kimi bu məsuliyyəti özümü hazırlamağa çalışıram. Həyat ola bilsin ki, ailə deməkdir. İnsanlar öz həyatlarını daha çox ailələrində görürlər, iş deyəndə öz iş sahələrini. Və bir çox insanlar çətinlik çəkirlər o ikisinin arasında o balansı saxlamağa. Mən çalışacağım ki, mənim vizionuma görə elənin əsası, bax, o balansda görə o balansı saxlaya bilsəm, məncə mənim uğur hekayəm hazır olacaq. Biz hər ikimiz ədalətin tərəfindəyik. Temir də adam məndə. O gözünü yumur və çəkir. Ədalət ha tərəfdədirsə, ona yəni üstünlük verir. Yəni, mən də onun kimi edirəm, onun kimi düşünürəm. Asima zorakılıq, qadınlara qarşı zorakılığın və erkən nikahların ən çox yayıldığı Lənkəranın Verablu kəndində anadan olub. Hal-hazırda o hüquqşünasdır, valideynlərindən ayrı yaşayır və gələcəkdə millət vəkili olmağa hazırlaşır Lənkəranı təmsil edən millət vəkili kimi. Adətən mənim məktəbdə həmişə öz haqlarını tələb eləyən şagird kimi tanıyırdılar. Hətta müəllimlərimizdən biri mənə xatirə yazmışdı ki, həmişə haqsızlığa qarşı sözü demişsən, ümid edirəm ki, gələcəkdə də Azərbaycanın haqsızlığa qarşı mübarizə aparan gənclərinin sırasında olacaqsınız. Və ona görə də mən hüquqşünas olmuşam ki, yəni ki, adamların hüquqlarını müdafiə eləmək üçün. Son dövrün təbii. Burada mənim həmişə şəklim olurdu, mənim yanıma gəlir başda. Mənim yerim buraydı. Bu mənim məktəbə daxil olmamışdan yəni, yaranmış arzum idi və təbii ki, Lənkəranda hüquq fakültəsini oxuya bilməzdim. Çünki elə bir fakültə yox idi. Ona görə mən Bakıda oxumalı idim. Yəqin eləmişdim ki, əgər sən jurnalistdən qutarsın, bakın, üçüncü, dördüncü kursdan səni qamarıyıb aparacaqlar televiziyaya ki, sən televiziya direktoru. Amma görsən, həyat harapanı çıxartdı. Amma siz bilirdiniz ki, mən yürüşümdən salmanı istəyirəm. Yox, biliyorum ki, bir gün gələcək səni başqalarının önümünə göstərəcək. Sağ olun. Sağ olun. Sağ olun. Məni atam ilk dəfə gətirib məktəbin həyətində, universitetin həyətində qoydu. Dedi ki, mən gedirəm. Mən çox pis olmuşdum. Gözlərim dolmuşdu ki, mən nə edəcəyəm, yəni? 18 il kənddə yaşayan, Lənkərandan sonra heç bir rayonu görməyən bir qız üçün. Yəni, Bakı kimi şəhər çox böyük idi. Hündür binalar, çox adamlar, səs gülü. Mən ağlayırdım və düşünürdüm ki, kaş mən Bakıda oxumayaydım. Yəni, o vəziyyətə düşmüşdüm. Atam getdi, atam mənə dedi ki, mən... Sənin başqa bacı qardaşların var, mən sənin dalınca düşə bilmərəm, sən
bütün qərarlarına özün verməlisən. Onda günahlandırırdım ki, valideynlərimi niyə mənə atdılar, getdilər, mənimlə qalmalıydılar ki, öyrətməliydilər. Gedib, bir gün təbii ki, öyrətdilər, amma sonradan yox. Universitet bitirəndə valideynlərimə təşəkkür elədim ki, yaxşı ki, məni tək buraxdılar. Yəni ki, mən öz ayaqlarım üstə durmağı bacardım. Mən rayonda, kənddə oxuyanda heç vaxt təhsil proqramlarından, xarici proqramlarından heç vaxt xəbərim olmayıb. Yəni. Təkcə olimpiyadalarda, rayon olimpiyadalarında iştirak edirdim, amma Azərbaycan dili üzrə 2 dəfə yer götürmüşdüm rayon üzrə. Bir dəfə 2-ci yeri, bir dəfə 3-cü yeri götürmüşdüm. Mənim anam qoymadı məni Respublika Olimpiadasına gəlməyə. Dedi ki, qız uşağı nədir, yəni ki, Bakıda oxumaq nədir. Sonra Amerika Hüquq Şanslar Assosiasiyasının canlı hüquq proqramı vardı. Həmin proqram üçün müsabiqəyə layihələnmə olunmuşdu. Mən müsabiqədən keçdim. Yəni, bizim universitetdən 2 nəfər keçmişdi həmin müsabiqəyə. Mən də müsabiqədən keçdim. Bir il o proqram üzrə oxuduq, yəni 2007-2008-ci tədris ilini oxuduq. Yəni, biz məktəblərdə dərs deyirdik həmin proqramla, məktəblərdə hüquq dərslərini deyirdik. Sonra onlayn olaraq regionlarda onlayn hüquq dərslərini deyirdik. Amerika Hüquq Şanslar Assosiasiyası namizədliyimi irəli sürdü bu proqram üçün, Open World proqramı üçün. Çünki onlar görürdülər ki, mən könüllü olaraq bu proqramlarda iştirak edirəm və Hüquq Şans Qadınlar Assosiasiyasında da biz qadınlara yardım edirdik. Və onlar mənim namizədliyimi irəli sürdülər. Mən özüm də çox öyrənmək istəyirdim. Çünki bizim məişət zorakılığına qarşı mübarizə istiqamətində təcrübəmiz 2 il idisə, 1 il idi, həmin vaxt 1 il idisə, Amerikada artıq bir əsrə bərabər bir təcrübə var idi. O təcrübəni öyrənmək istəyirdim və onu Azərbaycanda tətbiqi üçün öz töhfələrimi vermək istəyirdim. Bax, Amerikaya ona görə getmişdim. Yəni, bəlkə də Azərbaycanda 5 il yaşasaydım, mənim dünya görüşüm bu qədər artmazdı. Yəni, tolerantlıq çox idi orada və qəbul edirdilər. Yəni, bu o deməkdir ki, onlar istədiyi kimi o ölkədə yaşaya bilirlər. Ölkə çox inkişaf eləmiş idi və məndə özündə bir fikir formalaşdırdı ki, mən hökmən təhsilimi Amerikada davam etdirməliyəm. Qoyduğum məqsədin dalınca büdrəsəm də belə gedirəm. Yəni, nəsə pis hadisə olur, ay ruhdan düşüm, yəni məndə elə bir şey yoxdur. Bəzən elə olur ki, çox, yəni ki, elə vəziyyət yaranır ki, bəlkə başqa adam mənim yerimdə olsa, o işi buraxıb gedər. Amma mən işi buraxmıram. Mən gedirəm, dalınca gedirəm. Bilirəm ki, mən bunu əldə eləyə biləcəyəm. Mən düşünürəm ki, mənim üçün əsas, mənim özümə güvənç hissimin olmasıdır. Yəni, mən özümə güvənirəm onu əldə etməkdə. Və ona görə düşünürəm ki, uğurları da ona görə qazana bilirəm.